Torpaqdan sonra gəldi bizdə nə? Faiz, metal. Metal ağciyardı, ağdı. Ağciyar haqqında biz biraz danışdıq və burada maraqlı sizin üçün nə olacaq ki, bu kanal həm də dərini kontroldə saxlayıbdır. Sizin dərinizin keyfiyyəti, dərimizin təmizliyi bu kanaldan asılıdır və biz P9 nöqtəsini burada ekranda göstəririk sizə. Qadınlar onu davamlı bir tonusda saxlamalıdır. Heç olsa dırnaqların hamısı dırnaq vardır. Dırnaqla həmən iki nöqtəni davamlı stimulyasiya eləsələr və mən unutdum bunu deyəm sizə, biz ürəyi keçəndə, odu keçəndə, ürəyi keçəndə orada bir nöqtə var idi, şegment. Şəkili görsələrik, şegment. İnsanlar üçün imtahan qabağı çox vacibdir. O şegmeni masaj eləyərək relaks eləsinlər imtahan qabağı. Şegmeni relaks eləyək. Və sonuncu bizdə gəldi mənim sevimli elementim, su elementi. Doğrudan da su bizim həyatda da çox vacibdir. Susuz heç nə olur. Həyat yoxdur. Həyat yoxdur, susuz. Düzdür. İtalyanlar da suyu düzdür, qışa aid eləsələr də, suyu əsası soyuqdur, soyuqdur su. Börək ona cavab verir, börək də istilik hissəsi də bu elementə aid eləyiblər, sümüklər buna aid eləyiblər, bizim sfinkterlər də hamısı buna aiddir və börək meridianını bunlar deyəndə həmə börək üstü və həm də ki, bizim bütöv neyroqumaral sistemi tuturdular da. Böyrəyin əsasından, çünki orada böyrəkdə bizim əsas gücümüz ki. O güc yoxdursa biz yoxuq. Ki vardır. Və burada maraqlısı nədir? Çinlilərin fərziyyəsinə görə o həmənki güc yarısı bizim valideynlərimizdən keçir. Yarısınsa bizim özümüz həyat boyu tez xəstəyə bilərik. Yavaş-yavaş da xəstəyə bilərik, üstünə də gələ bilərik də, o bizim gücümüz. O bizim gücümüz də nəyə lazımdır ki, xəstəliyə də mübarizə. Siz bayaq dediniz ki, epidemiyalar oldu, Çində az oldu. Nəyə görə oldu? Onlar həmənki o kiyi gücün artıraraq, o xəstəliyə qarşı apardılar, epidemiyanı, vəba epidemiyası, hava ilə keçən, damcı ilə keçən, o güc, məsələn, 1 milyon adam xəstələnir, heç Kitaylılar da olmasaydı, baxın, 1 milyon adam xəstələnir, vəba ilə, ki, mütləq hamıya keçməyədir, 100 min adam sağ qalır. O adamlarda o ki, güclüdür və biz onu bəsləməliyik öz gücümüzü ki, xəstəliyə qarşı davam gələk. Çox sağ olun, doktor. Ümumiyyətlə, nəzəriyyələrlə bağlı verdiyiniz bu fikirlər mənə elə gəlir, hamı üçün maraqlı olar. Çünki burada həm, belə deyəm, mən bayaqki sualımda olduğu kimi, həm fantastika var, həm reallıq var. Yəni, bir yandan fantastik görünür, bir yandan da siz dediyiniz o real faktlar, hansı ki, biz onu gündəlik həyatımızda eşidirik, görürük və doğrudan da çox maraqlıdır. İndi mənim üçün maraqlı olan seansların özüdür artıq, yəni praktiki, işləyən vaxtı olan gördüyünüz işlər. Yəni, xəstə gəldi, siz artıq ona müalicə təyin elədiniz, bir istiqamət təyin elədiniz və seanslara başlayırsınız. Bu akupunktur seansları necə olur? Ümumiyyətlə, üzr istəyirəm, bu seanslar ağrılı prosesdirmi? Yəni, insanlar ola bilər ki, iynə batması düşüncəsinə görə qorxa bilərlər. Bir izah edəriz, bu seanslar necə baş verir? Doktor, mən bir balaca böyrəyi yadımdan çıxdı deyəm, dedim sevimli meridianımda özüm də yadımdan çıxdı. Baxın ki, böyrək həm də qulağa cavab verir, qulağa. Buddanın şəkillərini görmüşdünüz, qulaqları bax, bu boydadır, geçədir. Çünki böyrək həm də zəka deməkdir. Bunlar sayırlar ki, insanın qulağı nə qədər böyükdürsə, o qədər də zəkalıdır. Bəlkə də doğrudan da elədir. Böyrək meridianı həm də qulağa cavab verir, həm də ki, ginekologiyanın düzlüyünə, məsələn də, menzisin düzlüyü, hamısı böyrək kanalındadır. Mən buradan bir misal gətirmək istəyirdim xəstəminə. Çox maraqlı bir misaldır, nəyə görə? Bir cavan xanımdır, bir 25-26 yaşında xanımdır, gəlibdir, belə keyfi də pisdir,
Qulağında davamlı uğultu var, belə uğultu var, uğultu. Anası da həkimdir. Lorarda müalicə olunubdu, neçə dəfə effekti olmayıbdı. Uğultu da qoymur yazsın, qoymur rahat olsun, qoymur işləsin. Mən də belə baxdım, uğultu vardı. Cavan insanlarda uğultu olmalıdır. Səsdir, küydür, qocalarda olur, motosklerozun nəticəsində. Cavan adamda olmalıdır. Arıq xanımıdır belə. Baxdım, birinci sualı verirəm ki, menz savaq dayandı. Anası belə baxdı ki, doktor, qulaq hara, menz hara. Xanım da qayıdır ki, 4-5 ay çox möhkəm qorxandan sonra sizdə yadınıza gəlir, böyrəyin qıran, soyuqdur, bir də qorxudur. Bəli. Möhkəm qorxandan sonra əvvəl menzis kəsildi, sonra da qulağımda köy əmələ gəldi. Çox xəssat həmənki yenə də böyrək kanalının zəifliyi sayılır bu. Böyrək kanalının R3 nöqtəsini, R7 nöqtəsini stimulyasiya edərək və siz seanslardan deyirdiniz də, o xanım orada məsələn, hər bir xəstəliyin öz gedişi var. Ben bu xanımda məsələn də biz ayda 4 gün işləyirdik cəmisi. 4 dəfə gəlirdi, 4 seans edirdik. Gələn ay 4 seans, o birisi ayda 4 seans, toplam 12 seans. Amma əvvəl ginekologiyanın hamısı rahat işlədi, sonra da qulağında səs getdi. Bəzi adamlar vardı, 4-5 gün yetərlidir bir dəfədə. Sən bel ağrılardı, boyun ağrılardı, ağır vəziyyətdə döyürsə 4-5 günə, bəzi vaxt 2 gün öləsi. Yəni xəstəliyə görə dəyişir bu. Bəzi vaxt 12 gün olur da. Seans 25-30 dəqiqə keçir, bəzi vaxtlar 40-45 dəqiqə keçir bilər də. Seans bir rahat vəziyyətdə keçir. Nəyə görə? Bu fəlsəfəli bir elmdir. Əslində qalçayətin özü də bir fəlsəfədir. Hər şey rahat olmalıdır. Belə bir rahat vəziyyətdə keçir. Axırda qalanda mən bayaq söylədim ki, balaca uşaqlar iğnənin altında rahat yatırsa, böyüklər də dözər, amma biz böyük mütləq verilişdən sonra bu gözəl işçilərin birinə iğnə salacağıq ki, özləri də görsün ki, heç bir ağrısı yoxdur nəyə görə. Birinci, siz baxın, siz iğnəni o gözəl makinalarımızdan çəkin görün. Görürsünüz bir şey ya yox. Yox, görə bilirsiniz, siz oradan baxırsınız, iğnəni görürsünüz. Görün nə qədər nazikdir iğnə. O qədər nazikdir ki, siz heç nə görmürsünüz. Bu bir. İkincisi, hər bir iğnənin öz bir trubkası var belə. Biz onu dəriyə sıxırıq və dəridən informasiya beyinə getmir. Və prosedura tam ağrısız keçir. İkincisi, biz heç vaxt iğnələri qaynatmırıq. Deyirsiniz, niyə qaynatmırsınız? Bir təvəriyyəti işlədirik, atırıq. Mümkün deyil ki, bunu ikinci dəfən xəstənin daşı özünə salaq. Və fərqliyi də bir də ondadır ki, biz çalışırıq, bir də fərqi birisidir, baxın da. Siz gelirsiniz bir doktora, deyirsiniz ki, məsələn də, sol lapatkam ya hardasa ağrıyır da. Akupunkturanın fərqi ondadır ki, siz bədəninizi müalicə edir. Siz oradan çıxanda hər yeriniz taraz çıxmalıdır. Lapatkamız var, amma yadınızdan çıxmışdır ki, doktora deyəsiniz ki, baş ağrınız var, baş ağrınız da keçməlidir. Ya mədənizdə qıcqırma var idi, o da keçməlidir. Bax, fərqləri bundadır yəqin. Maraqlıdır. Yəni, belə görünür ki, bədənimizdən əlavə qulağımızda da hansı nöqtələr var. O həmin nöqtələri bəs hansı formada istifadə eləmək mümkündür? Deməli, baxın, Allah bizi belə yaradıb ki, bir də bizim bədənimizin hamısında əlaqə var. Mən davamlı təkrar edirəm də, mədənin nöqtəsi dabanın altında da vardı. Görmüşsünüz, daşın üstündə zadına yeriyirlər ki, nəsə stimulyasiya edir. Əlin içində də var, gözün içində də var. Rahat deyək ki, istifadə üçün qulaqdır. Qulaqda da bizim bütöv bədənin ürəyindir, mədənindir, omurğanındır, dizindir, özünün nümayəndəliyi vardır. Bir maraqlı bir şeydir ki, əgər biz bunu çevirsək, belə çevirsək, baxın da, və siz diqqətlə baxsaz, bu başıdır, bu fədərələrdir. Bu, ana bətnində 8-9 həftəlik uşağın eynisidir. Allahın yaratdığına baxın. Və burada bizdə başqa aid nöqtələrdir.
burada fəqərəyə aid nöqtələrdir. Bu yuxarı boşluqdur, ağciyardır, ürək buradadır. Bu aşağı boşluqdur, burada bağırsaqlardır. Bu bel nahiyəsi itadadır. Qulaq daha da bir effektivdir nəyə görə də? Baxın ki, qulağa 7 dənə sinir birdən gedir. Əgər bir mulakatordursa, ancaq eşitməni eləmək üçün, necə gramofonlarda olur daha, 7 sinirin heç bir ehtiyacı yoxdur buna. 7 dənə sinir gəlir. Heç inandırım ki, çox fantastik bir rəqəmdir. Qulağın beyninə çox əlaqəsi vardır. Necə gözündə. Göz elə bir şey deyirlər ki, beyin eşiyə çıxmış beyin deyirlərsə, qulaq da eyni bir şeydir. Qulaq nöqtələri daha da tez effekt verir. Baxın, qulağa iynəni salanda, orada düzü balaca iynələr salırlar. İynə salanda xəstə elə gəlir ki, qulağı istindi, yandı. Biraz şeydən sonra deyir, qulağım böyüdü. Bu akupunkturun effektinin bir demdə, akupunkturun işi nədir? Qıcıqlandırsın, beyni oyatsın və bədənin gücün xəstəliyə qarşı aparsın. Evet. Çox maraqlı bir şeydir. Bax, aurikulaterapiya deyirlər. Buyurun, doktor. Çox sağ olun, doktor. Siz Azərbaycanda artıq bu işləri görürsünüz, müəyyən qədər akupunkturu inkişaf elətdirirsiniz və bizə maraqlıdır ki, dünyada akupunktur hansı səviyyədədir və dünyada bununla bağlı hansı yeniliklər var? Çox sağ olun. Deməli, Azərbaycanın akupunktur 50-ci illərdən olubdur. Xanım vardı, o Kitayda oxudu, gəldi və 4-cü upravleniya vardı, tam ÇK-nın 1-ci orada oturdu, onları müalicə elədi, getdi. Sonra İnstitut Kirovda da vardı, indi də vardı həkimlər. Həkimlər olubdu. Amma heç kimə öyrətmək istəmirdi. Yadınızdadır mən dedim də. Bəli. O ona öyrədirdi və biliklər toparlanıb gedirdi. Bizdə heç vaxt heç bir elm obisinə keçməyəcək, çünki heç kim heç öyrətmək istəmir. Mən Azərbaycana döndüm 89-cu ildə, 94-cü ildə biz ilk Azərbaycan və beynəlxalq akupunktura konferensiyası keçdik. Yüzdən artıq həkim yığışdı orada və o vaxtdan da biz yığırdıq. Türkiyədən gəlirdilər, İrandan gəlirdilər, Rusiyadan gəlirdilər həkimlər, onlara da öyrədilər. Bizimkilərə də bir 100-dən artıq doktor öyrətdik. Nəyə görə? Bu gələn nəsillərə də qalsın bu biliklər, ona görə öyrətdik. Dünyada baxanda, mən sizə söyləyim ki, Azərbaycanda ən zəif mövqeyi Azərbaycanda da akupunktur üçün. Çünki nə kafedra vardı, deyək belə, nə bir tanıyan var, nə sayan var, nə də məncə Minzdravda heç bunun kodu da yoxdur ki, bu sənətin kodu yoxdur. Amerikada 20 dənə institut var, akupunktur institutu. 20 dənə akupunktur institutu var. O ölçək ki, bir dənə siz qəndi ora keçidəndə 100 dənə sertifikat istəyəcək sizdən ki, çox çətindir ora bir şey keçirmək. 20 dənə akupunktur institutu var. 10.000 tələbə hər il akupunkturu öyrənir Amerikada. Düşünün. Amerikadakı tədqiqatlar, onlar əsasda üst siniri ilə çox istədilər və ağrı problemi ilə işlədilər. Təsdiq edədilər ki, akupunktura kimin ağrını rahat götürən heç də yoxdur. Siz bilirsiniz ki, ağrı kəsici və yuxu dərmanları dünyada birinci yeri tutur. Ağrı kəsici və yuxu dərmanları. Və Amerikada internetdə siz yersəniz, deyirsəniz ki, məsələn, mənim üzümdə ağrı vardı, 80% cavab verəcəkdir ki, akupunktur elə. Almanlar, Amerikada bu məktəb biraz sonra məmələ gəldi də, birinci məktəblər 19-cu əsrdə Almaniyadaydı, Fransadaydı, İngilislər sonra onu başladı. Almanların çox güclü məktəbi vardı. İndi də Almanlar əsas eka və akupunktura onun üstündə işləyirlər ki, əgər qadına ekadan qabaq akupunktur eləyib və o sistemi gücləndirib sonra onu eka eləsəz, 70%, 80% nəticə yaxşı olur. Daha da yaxşı olur nəticə. Çinlilər də heç də, onlar rahatcana bildirində akupunktur ilə əməliyyat edirlər. Onlara heç, akupunktur onun üçün, mən demirəm ki, Çində ancaq bununla müalicə olur. Çində olan tip, indi şərqdə olan, Koreyadır, Yaponiyadır, Çinin özü, orada olan cərrahiyyə heç yanda yoxdur. Orada olan inkişaf tibbdə heç yanda yoxdur. Amma onlar çalışırlar ki, xəstəliyini cərrahiyyəyə qədər çatdırmasın. Və mən bir şey söyləmək istəyərdim sizə. Həm atam, rəhmətli Allah Nəvzə rəhmət eləsəz, çox
qədim və çox bir klassik həkim idi. Danışığı, oturuşu və hamısı. O əvvəl əli tutardı, belə pulsa baxardı. Belə palpasiya ilə qaraciyarı tapardı. O vaxt uzi yox idi. Palpasiya ilə ki, ağciyarda su var ya yoxdur. Çox gözəl bir diaqnoz qoyurdu. Mən onun yanında böyümüşəm. Çox gözəl bir diaqnoz qoyurdu. Onun bir çox vacib, çox mənə şeylər öyrədibdi. Amma çox vacib bir kəlmə vardı ki, xəstə yanı var, ağrı ilə gəlibdi. Ağrıyır bədəni bu adamın. Özü də ağrıyır. O ağrının üstünə ağrı gəlmə. Qorxutma onu. Demə ki, sən pis olasan, bu olacaq, bu olacaq. Əslində, xəstə həkimin yanından çıxandan sonra heç olmasa 10% bu rahatlamasınsa da həkimin dəyişsə yaxşıdır. Təbii, təbii. Də, buyurun. Doktor, biz sizə minnətdarıq. Meditalk'un ilk sayında bizim qonağımız oldunuz. Tamaşaçılarımız üçün çox geniş bilgilər verdiniz və mən əminəm ki, akupunktur haqqında bəlkə də saatlarla danışmaq olar. Çünki burada həm nəzəri tərəf, həm praktiki tərəflər olduqca genişdir. Ona görə də gəldiyiniz üçün sizə minnətdarıq, var olasınız. Çox sağ olun. Mən hamımıza birinci salamlıq arzu edirəm. İnam təşkilatının adından salamlıq arzu edirəm sizə. Bir də əsas tövsiyəm odur da, beyninizdə həmişə düşünün. Əgər siz varsınızsa, bu dünyada varsınızsa, deməli siz xoşbəxtsiniz, olmaya da bilərdiniz. Ona görə gülün, sevinin, həyatdan zövq alın. Sağ olun. Çox sağ olun.